Biz 20-ci əsrdən 21-ci əsrə keçəndə hər şeyimizi qoyduq 20-ci əsrdə. Nənələrin TikTokda oriental oynamağını görürəm. Artıq nənələr qalmayıb, nənələr dodaq şişirdirlər. Tarixdə bu cür əxlaqsızlıq indiki kimi özgüvən halında olmayıb. Ad çəkəcəm. Zaurlar, xoşqədəm, millət baxın, bu sizsiz. Bu güzgüdəki toplum, kütlə, millət nəsiz mən bilmirəm, amma bu sizsiz. Bax bu gün Azərbaycan mədəniyyətində it yəsini tanımır. Azərbaycan qadını dırnaq içərisinə çıxır və mənə deyir sən haranın kimisən ki, sən məni qoruyasan. O mənlə bax belə danışır. Müğənnilər o qədər belə irəli gediblər, artıq bəziləri avtoritet olublar. Lütfən bir əxlaq polisi yaradaq. Mən bu mədəniyyətsizliyə nifrət edirəm.